Allahümme accil li veliyyikel fereç. Bu günler senin eşkinle ruhlanıram. Bu günler senin vücuduna göre kafesin darıxdırıcı havasına dözebilirim. Ey Fatime'nin nazlısı, senin ümidinle hayatı devam ettiririm. Allah eylesin ki tez gelesen. Axı zulümden sınmış ürəklər, yaşlı gözler xilaskarın yoluna göz dikiblər. O yegane ədalətli xilaskarsa sensen. Bu ləqəb sadəcə sənə layiqdir. Bilirəm, hələ də böyük kiçik arzularımızın əsiriyik. Amma boynumuza haqq qoy gəl. Axı dünya çox qarmaqarışıq olub. Savaş, savaş, yenə də savaş. Amma sən gəlsən, sülh olacaq. Sülh, sülh. Ey mənim ağam, axı uşaqlar zülm tapdağı altında xilaskara ehtiyacdılar. Günahsız uşaqlara görə gəl. Gəl. Gəl ki könüllər bundan artıq şeytana uymasınlar.